Heç düşünmüsünüzmü su çatışmazlığı və gender məsələsi bunlar nə dərəcədə bir-biri ilə əlaqəlidir? UN Women-ın hansı ki Birləşmiş Millətlər Təşkilatının nəzdində fəaliyyət göstərən bir qurumdur. Onun verdiyi statistikaya əsasən qadınlar təmizlik, məişət işləri, tullantıların təmizlənməsi, qida istehsalı və digər sahələrdə lazım olan suyu əldə etmək üçün gün ərzində 200 milyon saat məsafə qət etməli olurlar. Bu da qadınların və qızların təhsildən yayınmalarına, eyni zamanda onların ödənişsiz işlə məşğul olmasına gətirib çıxarır. Su çatışmazlığı nədir? Su çatışmazlığı istifadəyə və içməyə yararlı olan suya əlçatanlığın itməsi deməkdir. Və dünya əhalisinin 2/3, təxminən 4 milyard insan il ərzində, bir neçə ay ərzində ciddi su çatışmazlığı ilə üzləşir. Və biz hal-hazırda bilirsiniz ki, koronavirus böhranı ilə qarşı-qarşıyayıq və koronavirus böhranı zamanı dünyada bir sıra ölkələr var ki, hansı ki su barədə ciddi şəkildə problemlər yaşayırlar. Həmin bu ölkələrdə daha çox artıq bu su çatışmazlığı problemi öz təsirini göstərir. Nəyə görə? Bilirsiniz ki, pandemiya ilə əlaqədar olaraq insanlara daim tələb edirlər ki, müəyyən sanitar qaydalara əməl etsinlər, əllərini yusunlar, hansı ki bir qism əhalidə bu böyük bir problem yaradır. Hətta adicə əllərini yumağa belə su tapa bilmirlər. Digər tərəfdən elə bizim ölkə daxil olmaqla şəhərlər və kəndlər arasında mobillik azaldılmışdır ki, bu da bəzi kəndlər, şəhərlər üçün suya əlçatanlığa mənfi dərəcədə təsir göstərir. Çünki artıq nisbətən əlaqələr kəsilmişdir və su cəhətdən problem yaşayan zonalar bundan mənfi dərəcədə təsirlənirlər. Oxşar mənzərə Azərbaycanda da müşahidə olunur. Hətta Azərbaycanda bəzən insanlar düşünürlər ki, bizdə su çatışmazlığı problemi yoxdur, su qıtlığı problemi yoxdur. Halbuki Azərbaycanda aparılan araşdırmalara əsasən 2050-ci ilə qədər su çatışmazlığı ilə üzləşə biləcək ilk 50 ölkə sırasında yer alır. Və bunun da əsas səbəbi Azərbaycanın əsas su mənbəyi olan və ən böyük, yəni ki, çayı Kür çayında olan müəyyən problemlərdən qaynaqlanır. Burada təbii ki, bir sıra amillər daxildir. Həm antropogen amillər, həm də təbii iqlim faktorları. Məsələn, bilirik ki, bizdə ölkə ərazisində yağıntılar, su paylanması qeyri-bərabər şəkildədir. Ümumiyyətlə yağıntılar azdır və bilirik ki, Kür çayı transsərhəd bir çaydır. Qafqazda ən böyük transsərhəd çaydır və bu Türkiyə, Gürcüstan, Azərbaycan ərazisindən keçərək Xəzər dənizinə tökülür. Və bizim ölkəmiz aşağı axar ölkəsi olduğuna görə digər yuxarı axar ölkəsindən olan tullantılar, müəyyən dərəcədə suyun istismarı artıq aşağı axar ölkəsinə doğru gəldikdə daha çox çətinlik yaradır. Hansı ki, bu Azərbaycanda müşahidə olunmuşdur. Bundan əlavə bizim ölkədə iqtisadiyyatın inkişafı ilə əlaqədar su elektrik stansiyalarının artması, su kollektorlarının artması, əkinçiliyin, suvarma əkinçiliyinin xüsusilə inkişafı böyük bir dərəcədə su götürmələrin həcmini də artırmışdır və təbii ki, bunlar müəyyən dərəcədə bəzi zonalarda quraqlığın yaranmasına səbəb olmuş, bəzi zonalarda suyun axınına mənfi dərəcədə təsir göstərmişdir və bütün bunlar isə ümumilikdə həm su çatışmazlığı problemini, xüsusilə də şirin su çatışmazlığı problemlərinə gətirib çıxarmışdır. Bu su çatışmazlığı haqqında qısa bir məlumat idi. Təbii ki, bu mövzuya bir çox insanlar tərəfindən toxunulmuşdur və aydın bir mövzudur. Amma su çatışmazlığının gender məsələsi ilə əlaqəsi isə çox az toxunulmuş mövzulardan biridir. Ümumiyyətlə dedikdə su çatışmazlığı deməliyik ki, həm də gender məsələsidir. Bəs necə? Bilməliyik ki, su çatışmazlığı təsiri genderlər arasında da bərabər paylanmır. Necə? Deməli, əksər ölkələrdə, ümumiyyətlə bizim ölkədə daxil, su ilə bağlı ödənişlər kişilərin öhdəliyinə düşdüyü halda suyun tədarükü, ümumiyyətlə toplanması qadınların öhdəliyinə düşür. Və UN Women-ın hansı ki Birləşmiş Millətlər Təşkilatının nəzdində fəaliyyət göstərən bir qurumdur. Onun verdiyi statistikaya əsasən dünyanın müxtəlif kənd yerlərində qadınlar təmizlik, məişət işləri, tullantıların təmizlənməsi, qida istehsalı və digər sahələrdə lazım olan suyu əldə etmək üçün gün ərzində 200 milyon saat məsafə qət etməli olurlar. Bu da qadınların və qızların təhsildən yayınmalarına, eyni zamanda onların ödənişsiz işlə məşğul olmasına gətirib çıxarır.
Oxşar tipli səhnələr Azərbaycanda da müşahidə olunmuşdur. Hansı bölgələr ki, su çatışmazlığı, su qıtlığı ilə rastlaşırlar, çox vaxt bu yerlərdə kişilər miqrasiya etməli olurlar. Əsasən məsələn şəhər daxili Bakıya və yaxud da ki, digər xarici ölkələrə, xüsusən də Rusiyaya. Beləliklə su çatışmazlığı problemi ilə qadınlar tək başına mübarizə aparmalı olurlar. Bilirik ki, kənd yerlərində yaşayan insanların maddi qazanc əldə etməsində kənd təsərrüfatı sahələri mühüm rol oynayır və bir çox qadınlar kənd təsərrüfatı sahəsi nəticəsində öz maddi qazanclarını təmin edə bilirlər. Lakin su çatışmazlığı ilə üzləşən bölgələrdə bu artıq həmin kənd təsərrüfatı sahələrində işləyən qadınların da iqtisadi cəhətdən zəifləməsinə gətirib çıxarır. Buna görə də həmin qadınlar artıq digər bölgələrdə, daha çox öz kənd yerlərinə yaxın bölgələrdə iş axtarmağa gedirlər. Bu əsasən muzlu iş olur və bura getmək üçünsə onlar əlavə olaraq yol xərcləri də çəkirlər. Bəzi bölgələr var ki, ümumiyyətlə orada mobillik çox azdır və bunun üçün onlar piyada yol qət etməli olurlar. Bu isə təbii ki, bu insanların nəinki iqtisadi cəhətdən çətinliyinə, eyni zamanda onların fiziki cəhətdən də çətinliklərlə üzləşməsinə gətirib çıxarmışdır. Digər gender əsaslı çətinlik isə suyun ödənişli şəkildə alınmasıdır. Belə ki, əkin-biçin işləri, təsərrüfat sahələri, heyvanlara qulluq və s. bu sahələrdə artıq insanlar su çatışmazlığı probleminə rastlaşdığına görə digər kəndlilərdən və yaxud da ki, yan bölgələrdəki olan insanlardan suyu ödənişli şəkildə alırlar. Ümumiyyətlə, ailədə su ilə bağlı və digər məsələlərlə bağlı maliyyə qərarları verilərkən qadınlar bu mövzularda da kənarda qalırlar və səhərsi gün artıq su ilə bağlı planlaşma etdikdə, təsərrüfat işləri ilə bağlı planlaşma etdikdə qadınlar bu barədə məlumatsız olduqlarına görə bu da istər-istəməz təbii ki, həm təsərrüfata, həm onların özlərinə müəyyən dərəcədə çətinlik yaradır. Və su çatışmazlığı problemi bütün bunları nəzərə aldıqda su çatışmazlığı probleminin ən çox nəyə görə qadınların üzərinə düşməsi də düşünülməsi gərəkən faktorlardan biridir. Bura mən deyərəm ki, ən çox lokal mədəni stereotiplər daxildir. Hansı ki, məsələn, apardığım müsahibələrə əsasən bəzi müsahiblərin bir qismi, yəni qeyd etmişdir ki, qadınlar məsəl üçün digər insanlarla ünsiyyətin qurulması, bazarla əlaqələrin qurulması, nəqliyyatdan tək başına istifadə, bu tipli məsələlərdə qadınlar fəaliyyət göstərə bilməzlər və göstərə bilmədikləri üçün də qərarvericilikdə düşünürlər ki, yalnız kişilər iştirak etməlidir. Hətta apardığım müsahibələrin birində qadınlardan biri mənə maraqlı bir məsələ ilə bağlı danışdı. Belə ki, kənd yerlərinə müxtəlif dövlət qurumlarından nümayəndələr gəldikdə su ilə bağlı, kənd təsərrüfatı ilə bağlı məsələlərin müzakirəsində yalnız kişilərin iştirak etdiyini vurğuladı. Halbuki kənd təsərrüfatında ən çox işdə, ən çox məsuliyyət də qadınların üzərinə düşür. Lakin verilən qərarlarda, ümumiyyətlə məsələlərdə, problemlərdə qadınlar hər birindən məlumatsız qalırlar. Onların bu məlumatsızlığı isə artıq təbii ki, kənd təsərrüfatında da müəyyən problemlərə gətirib çıxarır. Necə çıxarır? Çünki həmin tədbirlər sayəsində əldə olunan bir sıra məlumatlar var ki, məsələn, suyun düzgün şəkildə istifadəsi olsun, toxumların düzgün seçilməsi, hansı bitkiyə nə dərəcədə su istifadə oluna bilər və s. Bu tipli məsələlərdən artıq qadınlar məlumatsız olurlar və təbii ki, bu da artan quraqlığı, su çatışmazlığı məsələlərini daha da kəskin bir vəziyyətə gətirib çıxarır. Bəs ümumilikdə su çatışmazlığı problemini necə həll etmək olar? Düşünürəm ki, bununla bağlı daim bir sıra təkliflər irəli sürülmüşdür və hətta bəziləri tətbiq olunmağa başlamışdır. Bunlara məsələn inteqrasiyalı həll yolları, suyun səmərəli istifadəsi, müəyyən texnologiyalardan istifadə və s. Ona görə düşünürəm ki, bunları o qədər vurğulamağa indi ehtiyac yoxdur. Mən burada daha çox gender inklüziv həll yolları haqqında danışmaq istərdim. Qeyd etmək istəyirəm ki, mövcud su siyasətləri var, hansı ki, Azərbaycan Respublikası Su Kodu, İrriqasiya və Meliorasiya haqqında qanun, sosial-iqtisadi inkişaf üzrə milli strategiya və digər su layihələrində hələ də gender məsələlərinin hədəflənmədiyi müşahidə olunur. Bunun üçün də su məsələləri həll etdikdə bu gender inteqrasiyası məsələləri də burada vurğulanmalıdır və bunun üçün bir sıra tədbirlər görülə bilər. Məsələn, ümumiyyətlə su ilə bağlı qanunlar qəbul edilərkən kənd yerlərində, icmalarda insanların ehtiyacları, problemləri haqqında düzgün şəkildə sorğu-sual aparılmalı, müəyyən dərəcədə data yığılmalıdır. Və su istifadəçiləri üzrə su komitələrinin yaradılması və bu su komitələrində qadınların müxtəlif mövqelərə cəlb olunması da mühüm addımlardan biri ola bilər. Və bu qadınların eyni zamanda idarəetmədə rolunu da artıracaq. Və təbii ki, qadınların idarəetmədə rolunu artırmaq üçün isə
onlara müəyyən dərəcədə bilik və bacarıqların verilməsi də genderə həssas su layihələrində vurğulanmalıdır. Bundan əlavə, kənd yerlərində, ümumiyyətlə icmalarda suyun düzgün şəkildə istifadəsi, bir sözlə sudan səmərəli istifadə və bunun üçün müəyyən texnologiyalardan istifadə ilə bağlı təlimlərin, məlumatların verilməsində kişilərlə yanaşı eyni zamanda qadınların da iştirakı ciddi şəkildə qabardılmalıdır. Ən son olaraq isə digər bir alternativ olaraq isə məsəl üçün gəlir mənbələrinə əlavə yardım, dəstək kampaniyaları yaradıla bilər. Bu nə deməkdir? Xüsusilə də birbaşa suya çıxışı olmayan kənd yerlərində qadınlara müəyyən dərəcədə subsidiyaların verilməsi və yaxud da ki, məsələn, su toplama texnikalarının öyrədilməsi də düzgün atılan addımlardan ola bilər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.